Pensiyalar, sosial müavinətlər və digər sosial ödənişlərdə heç bir azalma olmayacaq. Bu fikirləri Milli Məclisin növbədən kənar sessiyası çərçivəsində bugün Əmək və Əhalinin Əmək və Sosial Siyasət Komitəsinin iclasında komitə sədri Musa Quliyev səsləndirib. O bildirib ki, ölkə başçısının qarşıya qoyduğu vəzifələrdən biri sosial müdafiəyə ehtiyacı olanlara dəstəyin gücləndirilməsidir. Bu sahədə bütün proqramlar tam həcmdə yerinə yetiriləcək deyə Musa Quliyev qeyd edib. Bütün vətəndaşlarımız əmin ola bilər ki, bundan sonra da onların sosial təminatında heç bir geriləmə baş verməyəcəkdir. Pensiyaların, müavinətlərin, təqaüdlərin və digər sosial ödənişlərin həcmi azalmayacaq, vaxtlı-vaxtında verilməsi təmin olunacaq. Sosial proqramlar, o cümlədən ümumi sosial yardım proqramları davam edəcək və özünə məşğulluq proqramları davam edəcək və məşğulluqla bağlı digər proqramlar da davam edəcək və bundan sonra da artacaqdır.